Hoş gördük dostlar, bir daha her vaxt xeyir olsun. Mən buradan ötən gün mənim paylaşıma səs verən dəyərli qardaşlara minnətdarlığımı bildirirəm. Bizim Rusiya Federasiyasında yaşayan dəyərli həmyerlilərimiz, dəyərli qardaşlarımız var idi ki, sağ olsunlar. O belə bir deyim var, deyir, bir tikəni bilməyən min tikəni bilməz söhbət kimi. Yəni 1 manat, 3 manat kiminlə əməyi olubsa, mən buradan öz hər birinə minnətdarlığımı bildirirəm. Qardaşların dəstəyi sayəsində bizim anamızın dərmanlarını aldıq. Çatışmayanında, yəni müəyyən qismi çatışmırdı. Onu da sağ olsun, burada dəyərli bir qardaşımız var idi. Elə özü əczacı idi. Onun dəstəyi ilə hər birini nizamladıq, hər birini hazırladıq. İnşallah həmin belə deyək də dərmanları indi mən aparıb göndərəcəm anamıza çatsın. Anamız Allah şəfa versin. Və üzümü tuturam buradan bəzi adamlara ki, demək istəyirəm ki, Rəşad Əkbəroğlu qərəzlidir deyənlər, biraz vicdanınız varsa, vicdanınızla baş-başa qalın, ən azından bir ayna qarşısında öz, belə deyək, etdiklərinizə də və bizlərim də nə etdiyimizi görün. Mən açığım deyim, mənim indi vicdanım rahat oldu ki, mən yenə də deyirəm, mənim hansısa bir maliyyə resurslarım yoxdur, maliyyə imkanlarım geniş deyil. Mənim səsimə səs verdi insanlarımız. Bax, budur birlik, budur həmrəylik, budur vəhdət. İnsanlarımıza dəstək olmaq lazımdır. Xüsusilə də həssas kateqoriyadan olan şəhid analarımıza, şəhid valideynlərinə, şəhid ailələrinə və ağır durumda olan qazilərimizə. Bununla yanaşı, ümumilikdə çətin durumda olan insanlarımıza dəstək olmaq hər birimizin vətəndaş olaraq boynunun borcudur. Mən minnətdarımı bildirəm dəyərli qardaşlarımıza. Dəstək olan hər bir kəsə Allah sizlərdən razı olsun, var olun. Bax, dövlətə, dövlətçiliyə dəstək budur dostlar. Minnətdaram hər birinizə.